9 fevral Azərbaycanda növbədən kənar parlament seçkilərdir. Kimə səs verəcəksiniz? Ala Quriyevə. Pis adamdır, yaxşı adamdır. Nə deməyim? Təbliğat dönəmlərində başqa namizədlərlə görüşmüsünüz? Yox, heç birinə. Onunla görüşmüş. Təzədən Azər Quriyevə səs verəcək. Başqa namizədlərlə görüşmüsünüz? Görüşmüşük, gəlib görüşüblər. Parlament seçkilərində iştirak edəcəksiniz? Əlbəttə, sözsüz. Əvvəlki deputatınızın adını bilirsiniz? Bəli, Azər Quriyev idi. Bir nə qədər o? Görüşlərdə və Azər Quliyevlə görüşmüsünüz? Yox, görüşməmişəm. Mən rejim məsələsində işləyirəm. Bizim vaxtımız olmur. Onu mən onu əvvəllərdən də tanıyırdım, qeyri-hökumət təşkilatlarına deyəsən rəhbərlik eləyirdi. Mən deməzdim, onun deputat kimi fəaliyyətini çox yüksək qiymətləndirir. Bəs indi də namizədliyin rəli sürdürüb, ona səs verməyi düşünmürsünüz? Yox, düşünmürəm. Bəs siz bir vətəndaş olaraq, sizcə deputat necə olmalıdır? Məncə deputatın əsas vəzifəsi ancaq qanun yaradıcılığı ilə məşğul olmaqdır. O qanunlarla ki, onlar həyatın reallığını əks elətdirir və reallıqdan da hələ bir az qabağı da görür. Qara deputatın vəzifəsi nə yol çəkmək, bunu indiki namizədlər çoxu platformasında yol çəkəcəm, ev tikəcəm, nə bilim, sosial vəziyyəti yaxşılaşdıracam. Onların işi deyil, o icra strukturlarının işidir. Onların işi ancaq elə qərarlar, elə qanunlar qəbul eləməlidir ki, onlar həmişə müqəddəsliyi qorunsun, o dərəcədə real olmalıdırlar və onlar həyata keçən olsunlar, icra strukturları üçün də direktiv sənəd olsunlar. Və salam, bu qədər eləməlidir deputat. Vallahi biz deputatların içində bir dənə Azər Quliyevi görmüşük. Gəlib məhliyyə, cəmaatla görüşüb. Bəli, bəli, başqa elə heç kim görməmişik, sözün açığı. Digər namizədlərlə görüşmüsünüz? Yox, gəlməyib də, görməmişik. Mən gördüyümü deyirəm ki, yəni məhəllədə gəldi, görüş keçəndə baxdım, qonşuların içində var idi. Yəni köməkli elədikləri var idi, məhəllədə cəmaatına da qulaq astıq, onlar da hamısı yaxşı mənada təriflədilər. Yəni gördüyümüz bu olub, bəli. Xeyr. Niyə görə? Xeyr. Bir kəlmə deyim, xeyr, iştirak eləməyəcəm. Azay Quliyev bizim deputat odur. O yaxşı şərait yaradıb hamı üçün. Başqa namizəd valla gəlib, bir adamın yazığı gəlir, istəyirsən onlara da səs verirsən. Ancaq bu nağd deputatımızdır. Yəqin ki, iştirak eləyirəm, bəli. Namizədiniz var, kimə səs verirsiniz? Hələ ki, yox, amma fikirləşəm hələ ki. Birincisi, xalqla maraqlanmalıdır. İkincisi, işini düz görməlidir. Ən əsası da rüşvət almamalıdır. Çünki indi baxsan, hə, bütün məmurların çoxu rüşvət alır. Məncə bir olmalıdır, hə. Rüşvət almamalıdır, bir də öz xalqına maraqlanmalıdır. Harada nə problem varsa, məsələn, üçün həlləməlidir, hə. Biz öz ərazimiz üzrə deputatlığa namizəd Azay Quliyev. Azay Quliyev bir də əvvəl də deputat olub, bir deputat bəli. Olaraq sizin hansı işlərinizi görürüm? Biz ümumiyyətlə deputatdan sosial məsələlərin, yəni işıq, qaz, su və digər məsələlərlə deputatlar bizim əhali öyrəşib ki, onunla məşğul olsun deputatın. Biz Azay Quliyevi birbaşa ona görə dəstəkləyirik. Dürüst və düz insan olduğuna görə biz onu bir professional kimi gördüyümüzə görə ona dəstək verdik. Təşəkkür edirəm. Səs Azay Quliyevə səs verəcəm. Ona görə ki, Azay Quliyev mən müəlliməm. O mən qutaran fakültəni qutarıb. Mən istəyirəm ki, o müəllimlərin pensiyasını heç işləməyəndən bərabər mən pensiya alıram, 36 il stajım var. Ayaz Quliyev dinləmək qabiliyyətinə malik adamdır. Biz Azay Quliyevə. Ona görə Azay Quliyevə ki, 4 il bundan qabaq seçilib, bizim deputatımızdır 8-ci də dairədən. Biz onun haqqında heç bir pisdə nə şikayətimiz olub, həmişə canla başla bizi qarşılayıb. Köhnə deyə bilmərəm, yenisindən tanış olmuşuq. Allahın köməyində ona səs verəcək. Bəli, mən fevralın 9-unda böyük məmnuniyyətlə Azər Quliyevə səs verəcəm və bütün seçicilərimizə çağıracağam ki, onu səs versin. Ona görə ki, Azər Quliyev dövlətinə, millətinə, xalqına vurğun bir adamdır. İştirak eləyəcəksiniz? Mən bu gözüm üstə eləyəcəm. Bəs kimə səs verəcəksiniz? Səsi, namizədim var, hə. Əvvəlki deputatınızı tanıyırsınız? Hə, tanıyırım. Adını da deyim. Azay Quliyev. Azay Quliyev. Mən Azay Quliyevə. Azay Quliyevə səs verədisiniz. Bəli. Azay Quliyev görüş keçirdibmi burada? Bəli, görüş keçirib. Hər bir qayğısına qalır, bütün millətin qayğısına qalır. Dəyərli oğludur Azərbaycanın. Mən Xəyal müəllimdir. O adı var orada. Baba görürsüz. Xəyal müəllimə. Mən özüm Qarabağ veteraniyam. Hə. Yəni həmişə çalışıram ki, layiqli namizədi dəstəkləyək. Ona səs verək. Bir vətəndaş olaraq, sizə Milli Məclisdə oturan deputat necə olmalıdır, o deputat nə etməlidir? Cavan kadr olmalıdır, öz seçicinin qədrini xalqa xidmət eləməlidir.
xalqın xidmətçisi olmalıdır. Düzdürmü? Bəzi məmurlar var, görürsən, bizneslə məşğul olur. Düzdür, düzdür. O, xalqa xidmət eləməlidir. Cənab prezident həmişə görürsən, deyir ki, məmurlar hamısı xalqın xidmətçisidir. Xalqa xidmət eləməlidir. Biz o, kim xalqa yaxşı xidmət eləyir, biz ona səs veririk. Əlbəttə ki, Azay Quliyev cənablarına səs verəcəyik. Biz o kişiyə böyük dəstəyimiz var, böyük hörmətimiz var. O şəxs elə bir şəxsdir ki, həqiqətən də həmişə kasıb kisubun arxasında dayanıbdır. Çalışıb ki, hər bir problemini yerində həll eləsin. Mən şəxsən dəfələrlə o qabilində olmuşam, özüm Qarabağ qazisiyəm. İkinci qrup Qarabağ müharibəsi əliyəm. Həmişə o kişidən mən dəstək görmüşəm. Azaya. Familiyası bilmirəm, familiyası bilmirəm. Bizim də seçkimizdir. Peki, kimə səs verim mən? Biz axı bu binada qaldıq, onunla əlaqədar yaxın özümüzü bunu bildiyimizə görə başqa kimə verim? 9 fevral Azərbaycanda parlament seçkiləri gündür. Kimə səs verəcəksiniz? Mamedo Şahverdiyə. Namizədlərdən sizlərdən görüşən olub mu? Yox. Deputatınızdan gözləntiniz nədir? Heç nə. Can sağlığı. Can sağlığı. Bəli. Bu 4 ildə biz onun seçiciləri olmuşuq Azay müəllimin. Üzümüzə gələn bu parlament seçkilərində də biz onu deputat kimi görmək istəyirik, ona səs verəcəyik. Ki, ziyalılar arasında Azay Quliyevin böyük hörməti var, ona rəğbətimiz böyükdür, məmniyyətlə ona səs verəcəyik. O adamda dinləmək qabiliyyəti, bacarığı var, insanla ünsiyyət qurmağı bacarır. Qalsın başqa vaxta, 9 fevraldan sonra danışarıq. Biz elə 9 fevrala kimi lazımdır ki, vətən gənclər niyə 9 fevral günü səs verməyə gedmir? Rə gecidir da, gecidir. Nə gecidir? Artıq sizin səs vermə ayın 9-u gündür, hələ tezdir, 9-u səs verəcəksiniz. Səs vermək o fikir formalaşmasını deyirəm mən. Namizədlərin fikirlərindən razı deyilsiniz, gənc olaraq, siz qanəyiniz. Nəyə qanəyiniz? Yəni, çünki indi-indi başlayırlar təbliğata, nə bilim nəyə, bir həftə qalmış, 10 gün qalmış, bütün bu vaxt ərzində harada idilər? Azay Quliyevə səs verəcəm. Mən keçən seçkilərdə Azay Quliyevə səs vermişəm, çünki o xalqın sakinlərin dəylənib qulaq asıb və yetərincə də ki problemlərini həll eləyib. Ona görə bu seçkilərdə də yəni ancaq Azay Quliyevə səs verəcəm. Vallahi indi o kimə səs verməyimizi deməyimiz düzgün deyil burada. Ancaq yəqin ki nəzərimizdə tutmuşum, ona səs verəcəyik. O deputatlarımız bizimki 30 ildir işləyirlər, vallahi onlardan elə bir təməl düzgün bir fikri işitməmişik ki, bu həqiqətən də bu millətin xeyrinə nəsə danışır. Vətəndaş olaraq deputatlardan tələbiniz nədir? Deputat necə olur? Vətəndaş olaraq deputatdan tələbimiz odur ki, millətin sosial-iqtisadi problemlərini həll eləməlidir. Seçildi ərazidən cəmatla görüşməlidir. Kimin nə dərdi var, nazarı var, onları deməlidir. O da yuxarıda Milli Məclisdə həmin məsələləri qaldırmalıdır. Azay Quliyevə. Azay Quliyev bir deputat olaraq sizin üçün nə edib? Azay Quliyev daim sakin arasındadır, onun problemləri maraqlanır, xalq arasındadır.